Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Baş verənləri sizə operativ və isti-isti çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. İnsanları aldadaraq onlardan pul alan dələduz qadın saxlanıldı. Narkotik vasitələrin alqı-satqısı ilə məşğul olan şəxs yaxalandı. Evdən 15 min manat dəyərində qızıl ziynət əşyaları oğurladı. Hələ üstəlik ev sahibinin avtomobilindən də pul götürdü. Sürücü və sərnişin narkotik vasitəyə görə saxlanıldı. Bakıda oğurluq hadisəsi baş verib. Oğurluq etdiyinə görə tutulmuş Bayramovun ətrafında Sabunçu rayon polis idarəsi 12-ci polis şöbəsi əməkdaşları tərəfindən aparılmış əməliyyat tədbirləri ilə onun iyul ayının 23-də rayon ərazisindəki evlərin birindən 15 min manat dəyərində qızıl zinət əşyaları, evin qarşısındakı avtomobilindən isə 700 manat pul oğurladığı da müəyyən edilib. Faktlarla bağlı cinayət işi açılıb. Zaqatala rayonunda Balakən sakinlərindən narkotik vasitə götürülüb. Zaqatala rayon polis şöbəsi əməkdaşları tərəfindən rayon ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı keçirilən növbəti əməliyyat zamanı Balakən rayonu Poçbinə kənd sakini Anar Mustafayevin idarə etdiyi minik avtomobili rayon ərazisində saxlanılıb. Həmin nəqliyyat vasitəsinə baxış keçirilərkən bir ədəd sellofan torbada sürücüyə və onun maşınında sərnişin qismində olan həmkəndlisi Bəhruz Qardaşova aid 230 qram qurudulmuş marixuana aşkar edilərək maddi sübut kimi götürülüb. 10 sentyabr 2019-cu il tarixdə Zaqatala rayon polis şöbəsi əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində Balakən rayon sakini Qardaşov Bəhruz İsaoğlu sərnişini olduğu, həmkəndlisi Mustafayev Anar Aslanoğlunun idarə etdiyi avtomaşın saxlanılmış. Faktla bağlı rayon polis şöbəsində araşdırma aparılır. Hürü Əliyeva, İlkin Piranov, Spoys, Zaqatala. Baş narkotiklərlə mübarizə idarəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi və alqı-satqısı ilə məşğul olmaqda şübhəli bilinən Abşeron rayonunun Noxanı qəsəbəsində yaşayan paytaxt sakini Azər İsrafilov saxlanılıb. Onun yaşadığı evin yardımçı otaqlarından birinə baxış zamanı xüsusi qulluq edilərək yetişdirilən çətinə kolları və ümumi çəkisi 4 kg 35 tam 1483 qram qurudulmuş marixuana aşkar edilərək götürülüb. Saxlanılan şəxs narkotik vasitələrin ona məxsus olduğunu bildirib. Bunları özün əsas qulluq eləmişsən. Sonra burada başqa nə var? Biraz yarmaq yuxarı var. Haradadır? Yerdə meşokda yığmışam, meşoka. Budur? Meşokda yığmışam, bəli, yarmaqda. Burada nə qədər olur çəkiş təxminən? Vallahi yalan deyirəm də, indi nə qədər olur, yalan deyim. Əməliyyat tədbirlərinin davamı olaraq İsrafil Aslanovun yaşadığı və baxış zamanı isə oradan əlavə 34 bükümdə satış üçün hazır qablaşdırılan 2 tam 1450 qram heroin və bir ədəd elektron tərəzi aşkar olunaraq götürülüb. Saxlanılan şəxs ifadəsində Novxanı qəsəbəsində narkotik vasitələrin satışı ilə məşğul olduğunu etiraf edib. Faktla bağlı İsrafil Aslanov barəsində Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb və barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. İstintaq əməliyyat tədbirləri davam etdirilir. Bakının Nəsimi rayonunda bir neçə nəfərə qarşı dələduzluq edən qadın saxlanılıb. Nəsimi rayon polis idarəsinin 22-ci polis şöbəsinə müraciət edən Bakı və Sumqayıt şəhər sakinləri olan 3 nəfər 2018-ci ilin sentyabr ayından cari ilin may ayına dəyə olan müddətdə Fatımə adlı şəxsin onları aldadaraq ümumilikdə 15.900 ABŞ dolları və 800 manat pullarını aldıqlarını bildiriblər. Polis əməkdaşları tərəfindən aparılan araşdırmalarla həmin şəxsin Bakı şəhər sakini Fatimə Abbaspur olduğu müəyyən edilib. Keçilmiş əməliyyat axtarış tədbirləri nəticəsində dələduzluğu törətməkdə şübhəli bilinən qadın saxlanılıb. Onun daha 3 nəfərə qarşı dələduzluq etməsi də müəyyən edilib. Bir itkin elanını nəzərinizə çatdırım. Siyəzən rayonu Yenikənd kənd sakini 17 yaşlı Əlikran Fərzəliyev cari ilin iyul ayının 15-də səhər saatlarında yaşadığı evdən çıxaraq bir daha geri qayıtmayıb. Əlikran Fərzəliyevin əlamətləri boyu 165 sm, orta bədən quruluşlu, saçlarının və gözlərinin rəngi qaradı. Evdən çıxan zaman onun əynində qəhvəyi rəngli köynək, göy rəngli cins şalvar və qara rəngli ayaqqabı olub. Şəkildə gördüyünüz gənci tanıyanlardan və barəsində məlumatı olanlardan daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi xidmətinə, həmçinin Siyəzən rayon polis şöbəsinə 023 30 413 03 şəhər, 051 772 06 06 və 070 330 31 83 mobil nömrələrinə zəng vuraraq məlumat vermələri xahiş olunur.
Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.